Bugün Beynəlxalq Mətbuat Mərkəzində siyasi partiyaların ümumi toplantısı keçirilib. Köklü islahatlarla dəyişikliklərə doğru adlı layihə ətrafında gedən müzakirələrlə müşahidə olunan tədbir öncə himnimizin səslənməsi ilə başladı. Tədbirin təşkilatçılarından olan Azərbaycan Xalq Partiyasının sədri Pənah Hüseyn bildirdi ki, hazırda iqtidar və müxalifət dairələrində bir konsensus var. Dəyişikliklərin labid olduğunu deyən çıxışçıya görə fikir ayrılıqları dəyişikliklərin harada necə aparılması ilə bağlıdır. Pənah Hüseyn bildirdi ki, siyasi proseslərə cəlb olunma dərəcəsindən asılı olmayaraq, xalqın maraqlarına cavab verən hədəflər uğrunda bütün milli mütərəqqi qüvvələrin birləşməsinə nail olmaq mümkündür. Çıxışçının sözlərinə görə əməkdaşlıq mümkündür, bunun təşkilatı fəaliyyət formalarını tapmaq da mümkündür. Böyük Azərbaycan Partiyasının sədri Elşad Musayev də bu layihəni həyata keçirəndə bütün siyasi partiyalar ilə görüşdüklərini bildirdi. Çıxışçı bu tədbirə qatılmadıqları halda öz layihəsini təqdim edən siyasi qüvvələrin də olduğunu bildirdi. Bütöv Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Qüdrət Həsən Quliyev isə çıxışında bəzi partiya nümayəndələrinin inqilab istədiyini bildirdi. O bildirdi ki, dünyada ermənipərəst və islamofob qüvvələr Azərbaycanda islahatların olmasını istəmirlər. Azərbaycanı Türkmənistana çevirmək istəyən qüvvələrin hakimiyyətə gəlməsini istəyirlər. Təhsil sahəsində problemlərə toxunan millət vəkili universitetlərdəki durumdan da danışdı. İmkansız tələbələrə təhsil haqlarının problemsiz ödəmələri üçün 25 illik faizsiz kreditlərin ayrılmasını və yataqxanası olmayan universitetlərə yataqxana probleminin həlli üçün dəstək olmasını təklif etdi. Vətəndaş Həmrəliyi Partiyasının sədri Sabir Rüstəm Xalı çıxışında son vaxtlar müxtəlif formatlarda siyasi partiyalarda belə toplantıların keçirildiyini və müxtəlif adlarda yaradılan qurumların sonradan sıradan çıxdığını bildirdi. O əlavə etdi ki, bu tədbirə qatılmaq istəməyən partiyaları mühakimə etmək lazım deyil. Hər kəsin öz ideyası və düşüncəsi var. Millət vəkili Fazil Mustafa çıxışında qeyd etdi ki, yataqxana və s. xırda məsələləri kənara qoyub, daha çox milli maraqların, dövlət maraqlarının olduğu məsələdə müxalifətli iqtidarlı birləşmək lazımdır və heç kim ölkənin qarşılaşdığı milli problemləri yalnız iqtidarın üzərinə yükləməməlidir. Hər bir vətəndaş, hər bir müxalif partiya da bu problemlərin həllində birlik göstərməlidir. Çıxış edən AK Partiyanın başqanı Tural Abbası bildirdi ki, son nazir dəyişikliklərini yaxşı qarşılasa da, bunu islahat adı altında xalqa sırmaq lazım deyil və əgər birlik nümayiş etdirmək gərəkirsə, onda hakim partiyada milli məsələlərə həsr olunmuş tədbirlərdə müxalifət partiyaları ilə bir araya gəlib həmrəylik nümayiş etdirməlidir. Partiya sədrləri ölkə başçısının son təyinat sərəncamları ilə bağlı suallarımızı da cavablandırdılar. Fazil bəy, prezidentin dünənki təyinatları barədə nə deyə bilərsiniz? Tamam. Bu məsələ bağlı hesab edirəm ki, birinci növbədə beynəlxalq situasiyanın dikte elədiyi elə şərtlər var ki, Azərbaycan da istər-istəməz bu gərginlik zolağın içindədir. Ona görə də ölkənin təhlükəsizliyi ilə bağlı proseslərin daha tənzimlənməsi, bəndi bərənin möhkəmlənməsi və bu sahədə boşluqların ortadan qaldırılması üçün birinci növbədə bu kadr islahatlarında özünü göstərməyə başladı. Çox kifayət qədər təcrübəli dövlət xadimi Ramil Usubovun təhlükəsizlik şurasına katib gətirilməsi, bu sferanın gücləndirilməsi və daha hazırlıqlı, daha yüksək demək, informasiya malik və yüksək təcrübəyə malik bir şəxslə bunun idarə olunmasının zəruriyyətidir. Daxili İşlər Naziri məsələsi gözlənilən idi, çünki Vilayət Eyvazov uzun illərdir birinci müavindir və əslində ictimai əsasın qorunmasında müstəsna xidmətləri olan insanlardan biridir və bu sahədə də çox uğurlu işlər gördüyünə görə ölkə prezidentinin də etimadını qazanıbdır və ümid edirəm ki, onun bu varisliyi yüksək səviyyədə irəli aparacağı yaxın zamanlarda cəmiyyət tərəfindən də artıq görüləcəkdir, qiymətləndiriləcəkdir. Mədət Quliyevin Müdafiə Sənayesi Nazirinə gətirilməsi bu da vacib sahədə və bu sahədə xüsusi bir intizam və bir də təşkilatçılıq işinə ehtiyac var. O qabiliyyətinə görə o demək bu sahədə həm də müəyyən dərəcədə elə bir sürətli bir dəyişim baş verməlidir ki, bunu ancaq ciddi prosesi tənzimləyə biləcək yetənəkli insana ehtiyac var. O da bura məqsədə uyğun sahildir.
Əli Nağıyev də Azərbaycanın bu sahədə çalışmış ən ciddi demək əməliyyat təcrübəsi olan və bu sahədə peşəkar kadrlardan biri sayılan şəxsdə əvvəllərdə birinci müavin işləyibdi və müəyyən səbəblərə görə oradan 11-ci ildə getmişdi. Amma indi onun qayıtması sahəni bilən bir adamın və xüsusilə də təcrübəli bir demək şəxsin bu quruma başlıq eləməsi ölkənin milli təhlükəsizliyi baxımından da zəruri bir addım sayılıbdır və prezidentin də etimadı onun üzərində olması onu göstərir ki, onun bu keyfiyyətlərini yüksək qiymətləndirir. Ümumiyyətlə, mən bunu dediyim kimi beynəlxalq vəziyyətin yaratdığı müəyyən təhlükə riski qarşısında ölkədə məhz bu təhlükəsizlik sferasının möhkəmlənməsi tendensiyası kimi baxıram və normal qiymətləndirirəm. Ümumiyyətlə, digər nazirlərin də yer dəyişməsi və yaxud ümumiyyətlə dəyişməsi sizcə gözlənilir? Əlbəttə gözlənilir. Xüsusilə məhkəmə hüquq islahatlarının baş verməsi gözlənilir. Yəni, orada çıxıcılı kadrlar olacaq, dəyişiklik olur. Prezidentin dünənki təyinatları ilə bağlı nə deyə bilərsiniz? Bu prezidentin səlahiyyətində olan məsələlərdir, kadr dəyişikliklərdir. Mən hansısa bir bunun ciddi, ölkədə ciddi, hansısa yeni bir siyasət dəyişikliyinə səbəb olacaq qənaətində deyiləm. Bilirsiniz, burada bir mənalı deyil münasibət, təbii ki, dəyişikliyin özü təbii ki, öz-özlüyündə müsbət aldı. Çünki artıq, məsəl üçün, 25 ildir bir nazir postunda oturmaq o qədər də uğurlu deyil, yəni insanın verimliliyi belə azalır. Həmçinin digər postlarda da müsbətdir. Yəni, istənilən halda dəyişikliyi müsbətdir. Ancaq burada biraz bizi tədirgin eləyən nüans odur ki, yeni kadrlar yoxdur. Yəni, təyin olunanların hamısı demək olar ki, o sistemdə əvvəllər də işləyən insanlardır. Amma indi ön yargılı davranmayaq ki, yəni bunlar da gəlib bugünə qədər olan prosesləri davam elətdirəcəklər. Çünki bugünə qədər həmin strukturlarda olan proseslərdən də kifayət qədər narazılıqlar var. İstər Daxili İşlər Naziri olsun, istər DTX olsun, istər Milli Sənayi, Müdafiə Sənayi sahəsində olsun, yəni boşluqlar mətbuatda, cəmiyyətdə də var. Amma yəni mən yenə qeyd eləmək istəyirəm, bu insanların müsbət tərəfləri odur ki, işlərini bilirlər, təcrübədirlər, sistemindən xəbərləri var. İstər Əli Nağıyev həmin sahənin mütəxəssisidir, Vilayət Eyvazov uzun illər Daxili İşlər Nazirliyinin rəhbərliyindədir. İndi Mədəd Quliyev belə deyim, Müdafiə Sənayesi Nazirliyində güman eləm daha faydalı işlər görə biləcək. Yəni şans verməyin tərəfdarıyam. İndidən nə tərif demək olar, nə də xüsusi belə tənqid və yaxud da qaralamaq düzgün hesab eləmirəm. Şans verək, hələ vaxtları var, özlərini göstərsinlər, amma bu elə sahələrdir ki, bu sahələrdəki dəyişiklikləri cəmiyyət birbaşa gündəlik həyatında hiss eləyəcək. Çünki biz polisin davranışını, hərəkətlərini hər gün gündə üzləşirik, istər nəqliyyatda, istər şəxsi həyatımızda, istər. Yəni şans verməyin tərəfdarıyam. Güman eləyirəm, ümid eləyirəm ki, xalqımıza, vətənə, millətə, Azərbaycana faydalı və layiqli işlər görəcəklər. Ümid eləyirəm, zaman göstərəcək. Digər nazirliklərin də nazirlərinin dəyişdirilməsi sizcə ehtimalı və yaxud zərurəti varmı? Çünki istər səhiyyə sahəsində, istər təhsil sahəsində kifayət qədər problemlər var. Bilirsiniz, bu dəyişilmələr mütəmadi olmalıdır. Yəni, əgər hansısa nazir bir müddət, yəni o təbii ki, məntiqli müddətdən söhbət gedir, kimsə ora qoyub möcüzə gözləmək olmaz ki, bir aya, iki aya, üç aya, lap bir ilə nəsə işlər görsün. Amma bir nazir, yəni bizdə prezident seçkiləri əvvəl 5 ildən bir idi, yəni nazirlərin müddətini 5 il, 4 ildir, yəni dünya praktikasında 4 ildir. Yəni bir nazir 4 ilə, 3 ilə nəsə dəyişikliyi eləyə bilməyibsə, bunu dəyişdirmək lazım. Yəni bu insanlar toxunulmaz deyil, bu insanlar əvəz olunmaz deyil, digərlərinə şans vermək. Yəni burada məqsəd kiminsə nazir olub, kiminsə nazir postundan getməkdən daha çox həmin sahədəki inkişafdan gedir. Kimsə həmin sahədə inkişaf elətdirə-elətdirə apara bilirsə, qoy çox qalsın. Amma kimsə illa da bu işi bacarmır, amma yeni təyin olunub, bir 10 il o kreslosu kök atsın deyə gözləmək də düzgün deyil. Yəni, düşünürəm ki, hakimiyyət çevik olmalıdır. İstər kadr siyasətində, istər daxili siyasətində. Yəni, çevik siyasət dünya praktikasında həmişə uğur gətirir. Bacardı təqdir elə, bacarmadısa əvəzlə. Yəni, bu belə olmalıdır. Yoxsa xüsusi qeyri-adi bir şey olmamalıdır bu dəyişikliklər, əvəzləmələr yəni.